Qasım'a deyək ki, bil ki səni gözləyirəm. Bəli. Qasım. Qasım. Qasım, sabahın xeyir olsun. Sən Qasım elə dedin ki, elə bir ki, mahnınız atdı olacaq indi. Yəni, buyur. Sabahınız xeyir olsun, Aynur və Ağa. Mən sizi və tamaşaçılarımızı salamlayıram. Hazırda Tarqov şəhərin mərkəzi küçələrindən birindəyik və burada çox gözəl bir mənzərə ilə qarşılaşmışıq. Demək, güyərçinlər var burada, hansı ki insanlar onları hər səhər burada yemləyir və bu da şəhərə bir ayrı gözəllik qatır. Mən elə bu gözəlliyin belə deyim, fonunda ölkə üzrə bugün gözlənilən hava proqnozunu həm sizin, həm də tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyirəm. Bugün Bakı və Abşeron yarımadasında hava əsasən dəyişkən buludlu olacaq, arabir tutulacaq. Gün ərzində şimal-qərb küləyi əsəcək və vaxt ötdükcə şimal-qərb küləyi cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturuna gəlincə isə gecə 16-21 dərəcə isti, gündüz isə 25-30 dərəcə isti gözlənilir. Eyni zamanda son günlər nisbətən havanın temperaturunda yüksəliş müşahidə olunur. Bölgələrimizə gəlincə isə burada da hava əsasən yağmursuz keçəcək, ancaq bəzi yerlərdə qısa müddətli yağış yağacaq ehtimalı var. Bölgələrimizdə isə şərq küləyinin əsəcəyi gözlənilir. Gün ərzində küləyin nisbətən güclənəcəyi ehtimalı da var. Bölgələrimizdə şimşək çaxacaq, dolu yağacaq və yağışın intensiv xarakter alacağı ehtimalı var. Eyni zamanda bölgələrimizdə havanın temperaturu gecə 15-20 dərəcə isti, gündüz isə 26-35 dərəcə isti olacaq. Dağlara gəlincə isə burada gecə 8-13 dərəcə isti, gündüz isə 13-18 dərəcə isti gözlənilir. Son günlərdə artıq biz belə deyim, artıq yay havasını hiss eləyirik. Əvvəllər hava əsasən dəyişkən olurdu. Bir gün soyuq, bir gün isti. Ancaq son günlər müşahidə olunur ki, artıq biz yay fəslinə bir qədər də yaxınlaşmışıq və bu özünü havada da göstərir. Məndən birinci saatda hava haqqında məlumatdan bu qədər. Növbəti saatda fərqli ünvandan yenidən hava xəbərlərini çatdırmaq ümidi ilə. Qasım, təşəkkür edirik. Göyərçinləri yemləməyəcəksən bəs? Güyərçinləri yemləməyə çalışdım, ancaq burada səsçiyi olduğuna görə həm də biz gəlməmişdən əvvəl onları yemləmişdilər, artıq onlar da belə deyim, doyublar ona görə istirahət edirlər. Gör, bu saatdə artıq güyərçinlər səhər yeməyi yiyiblər. Əla, çox sağ ol, Qasım, çox sağ ol. Birazdan görüşəlik növbətdə. Qasımın təklif elədiyi quru çörək olub. Eyvandakilər pomidor yumurta təqdim edirlər. Bir sənə dedim, sərsən özünə kürək götürmüşdü ki, göyərçinləri yemləyəcək, ona görə. Doğrudan. Hər halda... O kürəyi də pişiklərə verdi deyəsəm. Əşi tapar, bir quş tapar yedizdirməyə.